En ağır çətin mürəkkəb şəraitdə bu kollektiv Azərbaycanda işıqlı dəyərlərin təntənəsi uğrunda parlaq mübarizə salnaməsi yaratmış bir qəzet və azadlığı durdurmaq mümkün deyil. Ümid edirəm ki, ictimaiyyət bu dəfə də Azadlıq qəzetini xilas edə biləcək. Bu sözləri qəzetin redaktor müavini Rahim Hacıyev deyib. O bildirib ki, yılın 31-dən etibarən Azərbaycan nəşriyyatı Azadlıq qəzetini çap etməkdən imtina edib. Metroda yayımın qadağan edilməsi, qəzet satışının qadağan edilməsi, əl yayımının, küçədə qəzet ticarətinin satışının qadağan edilməsi, kibə dövlət dəstəyi fondunun Azadlıq qəzeti ilə əməkdaşlıqdan çox əsasız arqumentlərlə imtina etməsi, bütün bunlar Azadlıq qəzetinin bu qədər ağır vəziyyət düşməsi ilə nəticələnib. Digər tərəfdən də qasid firmasının Azadlıq qəzetində 70 min manat borcu var. Yəni bütün bunlar Azadlıq qəzetlə bağlı deyil. Azadlıq qəzetini susturmaq və sıradan çıxartmaq üçün atılan addımların nəticəsində belə vəziyyət yaranıb. Sayt fəaliyyətini davam etdirir. Sadəcə olaraq kağız versiyası dayandırılıb. Nəşriyyat 20 min manat borcu olduğunu əsas gətirərək qəzetin çapını dayandırıb sayt fəaliyyətini davam etdirir. Qəzetin mətbuat orqanının sıradan çıxmasına ictimaiyyətin yol verəcəyinə inanmıram. Və artıq çağırışlar var Azadlıq qəzetini xilas etməklə bağlı, dəstəkləməklə bağlı. Azadlıq qəzetinin əməkdaşları bildiriblər ki, maddi çətinliklər çəksələr də qəzeti yaşatmaq üçün mübarizəni dayandırmayacaqlar. Onsuz da az olan əmək haqları aprel ayı, may ayın bəziləri may, aprel ayında əmək haqları ilişib qalıb. Biz öyrəşmişik açıqı. Yəni burada işləyənlərin çoxu bu işə işdən üstün bir şey kimi baxır. Ona görə açıq mən hələ azadlıqdan kənar bir fəaliyyətdə özümü təsəvvür eləmirəm. Yəqin ki, çalışacaq hansısa formada azadlıqda qalaq, azadlığı yaşadaq. Baxmayaraq ki, kollektiv artıq 3 aydan çoxdur ki, əmək haqqı almır. Baxmayaraq ki, məhdud şəraitdə fəaliyyət göstəririk. Amma biz sona qədər mübarizəmizi aparacaq. Azərbaycanda çox sayda qəzet, televiziya filan olsa da, onlar hamısı formal xarakter daşıyır. Məsələn, mənə bir Natiq Ədilov və yazar olaraq onlar heç biri bu özünü ifadə imkanı verməz. Azadlıq elə bir qəzetdir ki, burada mən sərbəst, azad şəkildə tənqidi qeydlərimi eləyə bilirəm. Ölkədəki problemləri öz adı ilə çağıra bilirəm. Bu, böyük bir üstünlük idi mənim üçün. Azadlıq qəzetinin bizim üçün dəyəri kağız parçasından daha mühümdür. Azadlıq bizim üçün özümüzü görəcəyimiz bir güzgüdür. Cəmiyyətin özünü görə biləcəyi bir güzgüdür. Və elə bir güzgü ki, bugünə qədər bütün çətinliklərə baxmayaraq heç kim o güzgüyə ləkə sala bilməyib. Azadlıq qəzetinin kollektivi qasid mətbuat yayımının onlara olan borcunu ödəməsi üçün bir neçə dəfə aksiya keçirib. Bu günlərdə qəzetin Azərbaycan nəşriyyatına olan borcunu ödəyə bilməsi üçün Azadlığı Qoruyaq adlı iyanə kampaniyası başladılıb.